Mən qanı yerdə qalan şəhidəm. Mənim də toyum olacaqdı. Ailəm olacaqdı. Mən cavan bir oğlan idim. Mənim də arzularım, gələcəyə dair ümidlərim var idi. Arzularımla, ümidlərimlə məni üçümüzü bir öldürdülər. Mən cənnət qoxusu gələn körpə bir uşaq idim. Anamın qucağı mənə cənnət idi. Qan qoxusu gələn iblisdən əlamət ermənilər məni qanıma qaltan etdilər. Cənnət dünyamı cəhənnəmə çevirdilər. Mən qaçdı-qaçdı oynamağı sevən bir uşaq idim. Amma erməni gülləsindən qaça bilmədim. Mən sevgilisinin üzünə baxa bilməyəcək qədər utancaq bir qız idim. Məni ermənilər zorladı, öldürməkdən bətər etdi, sonra öldürdü. Mən uşağımın toyunu görmək istəyən bir valideyn idim. Qızımın gəlinliyini, oğlumun bəyliyini kəfən etdi ermənilər. Mən qarışqa belə incitməyən, nəvələri ilə xoşbəxt olan baba idim. Mənə baş daşı əkdirdilər torpağa. Mən insanam. Bu vəhşiliyi həzm edə bilmirəm. Xocalı tək bizim deyil, bütün insanlığın üz qarasıdır. Biz humanistliyi səhv salırıq, bir-birimizin ətini didirik. Amma dinəndə vətən üçün canımı da verərək deyirik. Bu qədər humanist olmaq lazım deyil. Vətən üçün canını verənlərin qanını almalıyıq. Vətən üçün canımızı verməkdənsə, vətən üçün can almalıyıq. Xocalı haqqında yazmağa ömrüm yetməz. Ömrü boş ver. Olanları yazmağa ürəyim gəlmir. Kövrəlirəm. Həqiqətən çox pis oluram. İçimdəki üzüntü, içimdəki hirsin, qəzəbin içində boğuluram sanki. Xocalını unutmaq üçün ölmək lazımdır. Xocalını unutmadıqca öldürmək lazımdır. İmza, gənc yazar, Ülvi Novruzov.